rekor edeyim. Bugünkü dərsimiz biraz nəzəri olacaq. Demək olar ki, kod yazmayacaq bugünkü dərsimizdə. Əsas tanış oluruq, React. Mövzumuz React. Ümumiyyətlə, biz bura qədər nə keçdik? HTML, CSS, JavaScript. Doğrudur mu? Hətta ekranı sənin yox, mənim paylaşmağım lazımdır ki, mən sənə bəzi şeyləri göstərim. Deməli, HTML, CSS, JavaScript keçdik. Ağ lövhəni görürsən də, düzdür mü? Okey. HTML nə üçün idi? Elə bir karkazı, elə bir ki, saytın karkasını qurmaqdan ötürü. Yəni, dizaynın görünüşünü, belə deyəndə, modelini qurmaqdan ötürü. CSS nə üçün idi? O, karkazı nə bir, üzüm bəzəmək. Devin elə bir ki, boyu, zaman sitası elə bir şey. Doğrudur. JavaScript nə üçün idi? JavaScript də elə bir... Evin tok sistemi kimi bir şeydir, elə bir toksuz ev olunur. Bəli, doğrudur. Yəni, bir növ dinamitli. İndi öyrənəcəyimiz mexanizm isə, profis, bax, elə bir biz bir ev tikirik. Okey, evi tikəndə, elə HTML-siz JavaScript-də istifadə edirik. Elə bir biz ev tikirik. Sadəcə, getmişik, məsəl üçün, çay daşı işlədirik. Beton əvəzinə nəmə o köhnə o vaxt eləyirdilər, o şah dövrlərində, yəni qədim dövrlərdə, nəm yumurta ilə nə isə qarışdırırıq, sement düzəldirik, nə bilim, balta ilə daş bölürük, çəkiclə, nə bilim, nəsə eləyirik, mişarla odun kəsirik, yəni laqondadır, mişardır, o elektron mişardır, bu kimi şeylərdən, dirəldir, filandır, bunlardan istifadə etmirik. Bizim ev tikməyimiz belə olan halda necə olar? Çox qeyri-profesional olar, düzdür mü? Və uzun müddət alar, doğrudur mu? Uzun, nəticədə biz evi tikərik. Amma çox uzun müddət alar da. Misal üçün, laqonda ilə qoyursan dəmiri tak kəstin 10 dəqiqəyə, amma ki, hər hansı bir elə, belə deyə də, dəmir kəsən mişarından 1 saada bəlkə onu kəsəcəksin. Doğrudur. Bu kimi mexanizm, bizim öyrəndiyimiz bugünkü, bugünə qədər olan mexanizmlər HTML, CSS, JavaScript. Bunlar ənənəvi proqramlaşdırma adlanır. Yəni, sən HTML, CSS, JavaScript-dən frontend yığa bilərsən. Amma sadəcə vaxtda, zamanda itirərsən. Məsəl üçün, 3 aya düzəldəcəyim bir saytı düzəldərsən 6 ay. Aydınlı mı? Amma React bir JavaScript framework-udur. Bax, JavaScript-in alt framework. Yəni, JavaScript vasitəsilə hazırlanmış bir proqramdır. Belə anla. Yəni, bir nüvədir. Sənə hazır bəzi şeylər verir. Təsəvvür elə bir ev tikmək istəyirsən. Onun fundamentidir, taxtalarıdır, şiferidir, belə deyək, aboyudur, hazır kəsilmiş vəziyyətdədir. Sən sadəcə onları ardıcıl düzməlisən. Məsəl üçün, armaturu əvvəl özün bağlayırdın, indi armaturu gəlirsən, hazır alırsan, qoyursan, məsəl üçün, fundamentin yerinə, üstünə beton tökürsən. Əvvəl, məsəl üçün, o arada taxtalar qoyulur. O taxtaları özün, məsələn, gedirdin, palıd ağacını kəsirdin, yonurdun, amma indi hazır yonulmuş formatda, formada gəlirsən, aparıb yerinə qoyursan və sürətli tikirsən. Anladın mı? Bəli. React bunu eləyir. Yəni, JavaScript-də, bir web saytlarda istifadə olunacaq funksionallıqları hazır şəkildə öz içərisində saxlayır. Sən gəlirsən bir web sayt üzərindən də sadəcə React-ın sintaksisini bilməklə, o funksionallıqları ardıcıl formada düzürsən və öz web saytını hazırlayırsan. Aydındır mı? Bu da sənə nə qazandırır öz növbəsində? Bir, sürət qazandırır. İki, daha kompleks formada yazılmış sayt, belə deyək, proqram qazandırır. Aydındır mı? Sabahları üzərində dəyişiklik etmək istəyəndə sənə nə edir? Belə deyək də, sürətli dəyişiklik etmə imkanı verir. Aydındır mı? Bir sözlə, sənin zaman olaraq, istər zamanda, istər də ki, proyektin keyfiyyətində qabağa atır. Aydındır. Və React-ın JavaScript-dən fərqi yoxdur, onu deyim. React əslində, özündə fərqi var, fundamental JavaScript-dən, amma özü arxasında bir JavaScript işlədir. Və biz React yazanda demək olar ki, 70-80% JavaScript işlədəcək, yerdə qalan 30-40% isə 20-30% daha doğrusu, nə edəcək? Götürüb React-ın özünü istifadə edəcək. Aydındır mı? Yəni, məsələn, for orada da var, burada da var. While orada da var, burada da var. Birazdan deyəcəm, array orada da var, burada da var. Function orada da var, burada da var. Aydındır mı? Başa düşdün? Bəli. Düzdür, bu günləri biz kod yazmayacağıq yəqin ki. Amma əsas odur ki, mən sənə öyrədim ki, React nədir, nə cür işləyir, arxasında nə durur. Aydındır mı?
React necə yüklənilir, React işlətmək üçün nəyə ehtiyacımız var. Ondan sonra nə edəcəyik? Keçəcəyik artıq növbəti mərhələyə. Yəni növbət dərsimizdən ilk kodumuzu yazacaq. React işlətmək üçün bizim ehtiyacımız var JavaScript'in backend, yəni serverdə işləyən, belə deyək də, bir düzdür, kitabxana deyil, amma mən kitabxana deyəcəm, sən anlayasan deyə də, bir kitabxanasına. Yəni belə deyək də, buna biz deyirik Node.js. React işlətmək üçün sənin ehtiyacın var Node.js-ə. İndi Node.js yükləyəcəksən kompüterbə. Aydındır? Digər tərəfdən React öz içərisində Node.js-in paketlərini işlədir və həmin paketlərə ehtiyacım var. Aydındır mı? Yəni React işləməsi üçün birbaşa React açıb, hə, HTML yaradım, getdi, xeyr. React-in içində HTML faylı olmur. React-in içərisində hər şey JavaScript-dən idarə olunur. Yəni proqramlaşdırma dili JavaScript-dir axı. JavaScript-dən idarə olunur. Aydındır mı? Və nə olur? Özünə məxsus bəzi funksionallıqlar var, irəliyən dərsdə keçəcək. Aydındır mı? İndi gəlin eləyək. React-ı ətraflı izah verməmişdən qabaq, Node.js-i qoyaq yüklənsin. Sən bir dənə ekranı paylaş. Node.js-i necə yükləyirik, onu göstərim. Gedirsən Google-a, yazırsan ki, Node.js download və yaxud da install. Node, Node.js, bəli, download. Birinci yox, yox, düş aşağı, scroll çək, birinci yox, scroll çək aşağı. Görürsən orada Node.js download ikinci, birincisi reklam idi bu arada. İkincisi, bəli, ora girirsən, aç, böyüt ekranı, ekran böyüt. Bax, ekranı böyütdün, o ki, qalxarı, birinci izah edeyim. Sən də LTS modu yükləyirik, LTS versiyası, deməli 16.16.0-dır, görürsən mi? Bəli. Burada. Aydındır. Və burada da 64 bit MSI faylı var. Onu yükləyirsən. Vur, yüklənsin. Node.js ilə bərabər React-ın içə o yüklənsin bu. React-ın içərisində, Node.js-in içərisində bir də paket management gəlir. Manager gəlir. NPM Node Packet Manager. Bu nə edir? Sənə hazır funksiyaları tutaq ki, atıram. Məsəl üçün bir dənə tutaq ki, funksiya var, o hər hansı bir belə qutu sənə çıxardır. Aydındır mı? Bax, o funksiyaları saxlayan paketlər var, bax, bu NPM-in içərisində. Sən NPM vasitəsilə internetdən və yaxud da GitHub-dan və yaxud da NPM.js-in öz içərisindən həmin o paketləri yükləyərək istifadə eləyəcəksən. Aydındır? Başa düşdün mü? Və biz demək olar ki, çox vaxtı düzdür, öyrənmə mərhələsində bir çox şey özümüz yazıyıq, amma real proyekt yazanda heç vaxt hər şeyi sıfırdan əlindən özümüz yazmırıq. Aydın oldu mu? Başa düşdüm? Tamam. Deməli, nəyə ehtiyacımız var React işlətmək üçün? Bir, Node.js-ə, iki nəyə? NPM-ə. Node.js nədir? Node.js React işlətmək üçündür. NPM nədir? React-in içərisində işlədəcəyimiz modulları yükləmək üçündür. Aydın mı? NPM bir proqramdır, yoxsa? Yox. Bəli, proqramdır. NPM bir proqramdır. Amma ki, içərisində paketlər var. Bilirsən nəyə bənziyir? Torrent var, Torrent. Torrent nə edir? Onu seçsən daha yaxşı olar. Torrent nə edir? Sən götürürsən, torrenti vurursan, düzdür mü? Oradan gedirsən, nəsə hər hansı bir faylı tapırsan, filmi və yaxud hər hansı bir nə isə də yükləmək istədiyi. Torrent səni öz bazasından götürür, həmən o faylı verir. Düzdür mü? Doğrudur. Bax, NPM deyilədir. Torrent kimidir. Öz bazası var. Onun içərisində hazır funksiyalar var. Sən o funksiyaları yazıb yükləyib işlədirsən. Aydındır mı? Hətta sən özün istəsən, NPM-ə öz kitabxanamı, öz funksiyalı yazıb işlədə bilərsən. Anladın mı? Enteri vur. Enteri vur, bağlama. Qoy yükləməni tamamlasın. Vur, vur. Görsən, deyir, davam etmək üçün bir düyməyə vurun. Qoy yükləsin bu. Başa düşdün mü? NPM-i anladın, nə işə yarayır? Bəli, bəli. Okey. Qobu özü üçün geçsin, nəsə iş görəndə deyərsən. Belə deyəndə, nəsə edəndə deyərsən. Nəsə soruşanda deyərsən, bu yükləmələri eləsin. İndi keçə mənim ekranıma, arada baxanma, bitəndə deyərsən. Ümumiyyətlə, indi izah eləyər, React nədir, necə işləyir? React, belə deyək, React-ın içərisində bəzi
belə deyək, anlayışlar var, onlardan danışaq. React ümumiyyətlə applicationlar, proqramlar deyək işte. Proqramlar, web proqramlar bölünür iki qrupa. Bax, iki qrupa. Birincisi multi-page applicationlar. İkincisi isə single page applicationlar, yəni bir səhifəli applicationlar, yəni proqramlar. Bir də çox səhifəli proqramlar. Anladın mı? Yəni bir var, bir dənə proqramın içərisində onlarla səhifə olsun. Biri də var ki, bir proqramın içərisində bir dənə səhifə olsun, sadəcə içəriyi dəyişsin, kontentlər dəyişsin. Başa düşdün mü? React single page applicationlar hazırlamaq üçün, yəni tək səhifəli applicationlar hazırlamaq üçün istifadə olunur. Tək səhifə deyəndə yalnız bir dənə səhifə ola bilər demək deyil ya bu. Anladın mı? Bu sadəcə elə bir React bu cür işləyir. Sənə bir dənə belə deyək də, məsələn normalda web saytlar belə işləyir. Səsim gəlirmi? Bəli, gəlir. Biz necə yığırdıq? Login.html, home.html, düzdür mü? Sonra nə deyirdik? Məsələn about.html, doğrudur. Və biz buradan counter-ə girəndə, counter-lə bunların hər hansı birinə daxil olanda nə edirdik? İlk olaraq login səhifəsinə vururduq, login.html yüklənirdi bura. Nə qədər zaman getdi? Tutaq ki 3 saniyə. Aydındır mı? Sonra logindən çıxırdıq, gedirdik bura. Məsələn 5 saniyədə home-a çıxdı, düzdür mü? Sonra home-dan çıxırıq, gedirik, misal üçün, about-a. Bir 8 saniyədə bura tutdu. Ümumilikdə 5, 3, tutaq ki 8. Neçə elədi? 16 saniyə. 16. 16 saniyə. Təzədən bu səhifədən, bu səhifəyə qayıdanda da 1-3 saniyə vaxt sərf edirdin. Düzdür mü? Tutaq ki, buna 5 saniyə. Tutaq ki, buna da gəlir, yuvarlaq yazaq, buna da 5 saniyə yazaq. Və buna da 5 saniyə yazıq. Hər birinə 5 saniyə yazıram. Aydınım. Deməli, 5 saniyə, 5 saniyə, 5 saniyə. Ümumilikdə neçə saniyə? 10 saniyə vaxtın getdi. Düzdür mü? Sonra təzədən ikinci səfər bu səhifəni yükləyəndə bir də 5 saniyə gəlir. Deməli, olur nə? 15-20 saniyə. Aydınım. Bir də bura gələndə bir də 5 saniyə. Okey? Və bu sənə öz növbəsində nə verirdi? Yəni bir növ belə deyək də, hər dəfə səhifələrin təzədən yüklənməsini təmin yükləndi. Hər dəfə səhifələr təzədən və sıfırdan yükləndiyinə görə sən zamanda itirirdin və sənin proqramının sürəti aşağı düşürdü. Yüklənmə sürəti aşağı düşürdü. Aydındırmı? Bu adlanır multi page applicationlar. Və multi page applicationlar mənfi tərəflərindən də biri nədir? Deməli, hər dəfə bir çox komponentlər default olaraq yüklənir. Yəni, belə deyə də, başdan axıra qədər, başdan axıra qədər yüklənir. Aydınmı? React sənə nə verir? React isə sənə single page application verir. Yəni, sənin yenə də, bax, home səhifən var. Sənin yenə də about var. Sənin yenə də, tutaq ki, login səhifən var. Aydınmı? Amma React bir dənə də sənə əlavə olaraq application səhifəsi verir. Və sən proqramın da buradadır. Bax, burada. Comterin də buradadır. Comterin içərisinə açılanda bax, birinci bunu yüklüyür React. Yadında saxla. Bu application yüklüyür. Okey? Neçə saniyə? Bəli. Tutaq ki, 5 saniyə. Qalan bütün səhifələri yönləndirir bu application içərisinə. Görürsən mi? Elə bil, məsələn, bir söz deyim də. Elə bil ki, başlıqdan bir dənə hissədir. Orada hamısı bir kutunun içində nədir? Prosedur, elə bir sihiri bu obisinə keçir. Bəli, bəli, doğrudur. Tamamilə doğrudur. Yəni, bəli, React multi-page application-larda səhifə birinci sürətli açıla bilir. Amma hər dəfə 5 saniyə 5 saniyə gedir vaxt. Amma single-page application-larda açılır tutaq ki, 8 saniyəyə. Aydındır mı? Əvəzində bunların hər biri də yüklənir axı eyni zamanda, düzdür? Sən sonradan bu səhifəyə keçid elə, buna, yəni nə edirsən elə, o 8 saniyə ərzində sən yükləmə eləyirsən, qalan bütün, belə deyək də, zaman ərzində demək olar ki, çox kiçik, belə deyək də, necə deyim, zaman fasiləsi ilə application-ı run eləyə bilirsən. Aydındır? Və bu da adlanır... Buyur, buyur. Məsələn, tap azdır, bina azdır, bir də ki, turbo azdır. Bunların hamısı elə bir açılanda başdan 3 dənə pəncərə yanaşı açılır. İstədiyin vaxt elə bir qayıdıb Google-dan axtarış vermirsən. Elə promoyordan düyməni basıb
Keçidən bina azar ya keçidən tap Yo azar yo yo qurbağadan yo. O belə. multi-page'di. Yo yo. O Ha? multi-page'di. Bu bir sen neredesin ya? Elə bir mən sənə belə deyim də bir dənə nəsə göstərmək istəyirəm. Aydın. Bak tapaz, binaz demeyelim. Mesela ana sayfa, home sayfası, bu tapaz ve binaz üçü de farklı saytlar. Sen bu üç saati multi page yığabilirsin, single page yığabilmezsin. Aydın mı? Ama Ha. ki, bir saatin içindeki sayfalardan söhbət gedir. Tapazın home sayfası var, düzdür mü? Tapazın, ne bileyim, about sayfası var. Tapazın bir de tapazın ağası. O sənə ilk olaraq bir dənə belə bir pəncərə yükləyir. Bax burada kimi. Bax burada kimi bir dənə pəncərə yükləyir. Və eyni zamanda arxadakılar da yükləyir. Bax bunlar da yükləyir. Yükləndi mi 8 saniyə? Sonra sən düyməyə vurup hansına keçirsənsə bunu gizlədir, bunu göstərir. Bunu gizlədir, bunu göstərir. Başa düşdün mü? Ama burada sıfırdan yükləyirdi. Başa düşdün? Burada ise Ben. sadəcə gizlədir, göstərir. Gizlədir, göstərir. Anladın mı? Ben. Anladın? Dəqiq anladın Ben, ben. məntiqi. Ben, ben. Başa düştüm. Başa düşdüm. Yəni, elə bir belə deyim də, deyirəm əsgər, get evimizə, gəl bunu biraz da məntiqi tərəfini izah edeyim də sənə. Bana elə bir, evdə, tutaq ki də, bizim iki dənə evimiz olsun. Bak bu A evimizdir, bu da B evimizdir. A evimizdə 4 dənə kərpic var. 4 dənə. Aydın mı? Və mən deyirəm əsgər, get A evindən birinci kərpici getir. Sen ne aracaqsan? Gedəcəksən, götürəcəksən, ki qayıdacaqsan. Düzdür? Sonra Ha. deyirəm əsgər, get ikincini getir. Getdin, qayıtdın. Bir de 2 saniyə buna getdi. Tutaq ki, 1 saniyə gedib, 1 saniyə qayıdırsan. Aydın da. Okey mi? Ben. Sonra deyirəm, get ikincini getir. Sonra üçüncünü getir. Aydın oldu mu? Sonra Ben. dördüncünü getir. Və ümumilikdə mən səndən hər dəfə kərpic istəyəndə nə baş verir? Sən gedirsən o A evinə gətirirsən, düzdür mü? Amma bir də ki, bir var ki, mən sənə belə bir şey deyəm əsgər. Əsgər, get A evindəki kərpicləri gətir. Kərpicləri sən gedib dördünü də gətirirsən. Buradadır, yanındadır. Dördü də. Mən sənə deyirəm ki, əsgər, birinci kərpici göstərirsən. Dahi başqa evə getmədin ki, gətiribsən, axı bir dəfə gedib gətiribsən, Ver düzdür ben. mü? Sonra derim indi bunu yığıştır, bu versin göster. On koysan cibbe bu versin göstersin. Sonra derim bunu yığıştır, bu versin göster. On koysan cibbe bu versin göster. Mən ne kadar istesem da sen eve getirmirsen ki bir defa gelip getirirsen de düzdü mü? Doğrudur. Sesin Ver ben. gelir mi? Ver ben Anladın ben. neden söhbət gedir? Yani Ver ben başa multi-page'ler hamısını bir getirir, silir, getirir, silir, getirir, silir. Single page'ler neyleyir? Bir defa getirir, sonra sadece gizlidir gösterir, gizlidir gösterir, gizlidir gösterir. Anladın mı? Okey? Verdim. Ama sual var mı nese? Single page Cevap ile değil. multi page arasındaki farkı anladın mı? Verdim. Okey. İndi ne diyecek? İndi buraya yaptığın ümumiyyətlə application'dan işlemi mantığı. İndi ne diyecek? Növbəti mərhələmizdə artık domlardan danışacağız. Ama ilk olarak ben rekordu saxlayayım. Görəyələ, sen indi ne diyorsun? İndi etməli olduğumuz iş budur ki, biz artık demək olar ki, bir çox belə deyək də React'dan, Single Page'dan tanış olduq. İndi keçər React'a. React necə işləyir? Bax, React'ın ikinci avantajı. Ümumiyyətlə, JavaScript'in fərqli-fərqli framework'ları var. Yadında saxla, framework ve kitabxanalar var. Niyə React? React ümumiyyətlə hardan çıxdı, nə cür çıxdı, nə üçün istifadə olunur? React Facebook'un yaratdığı bir framework'dür. Framework nədir? Elə bir JavaScript belə anladı. Sənə hazır funksiyalar lazımdır. Misal atıram. Toplama, cəmləmə, bölmə, vurmam kimi funksiyalarda. Çünkü indi bəzi funksiyalara var, mən sənə indi desəm də anlayış olmayacaq. Anlamağın üçün belə sadələşdirib deyirəm də. Mesela toplama, vurma, bölmə var. Bunu biz işləmək üçün, JavaScript işləmək üçün ne edirdik? Məhz kitabxanasının içindən nəsə işlədirdik. İşte düzdür mü? Məhz nöqtə falan şey. Məhz nöqtə, məsəl üçün, cosinus, sinus, x. Düzdür. Yadındadır o. Məhz nöqtə round, Ben. məhz nöqtə round. Düzdür. Kimse yazıp hazır koyup onu bizim için. Düzdür mü? Bak React'ın içinde bu Ben. kimi əməliyyatlar var? Bunu aparabilir.
React, yani frameworklerin, təkcə React'in yox, frameworklerin. React da Facebook'un yazdığı bir frameworkdür. Ve React'ın avantajı nədir? Gel ondan danışalım. React belə işləyir. Bak, digər frameworklər, Angular kimi frameworklər bu cür işləyir. Sənin bir dənə komponentin var. Tutaq ki, web saytın var. Yuxarıda bir dənə tutaq ki, navigatorun var. Aşağıda bir dənə tutaq ki, sliderim var. Burada aşağıda kiçik-kiçik boxlarım var. Birinci box, ikinci box. Oy, ne? İkinci box, üçüncü box, dördüncü box və beşinci box. Atıram bunları. Angular kimi frameworklər, yana Google'un yarattığı frameworkdür, belə işləyir. Əgər sənin, bak bunun içinə bir yazılıb, bunun içinə iki yazılıb, bunun içinə üç yazılıb, bunun içinə dört yazılıb, bunun içinə beş yazılıb. Okey mi? Tamam. Və bunun içinə altı yazılıb, bunun içinə də tutaq ki, yedi yazılıb. Əgər sənin buradakı iki dəyişirsə, sən bu ikini dəyişib 12 eləmək istəyirsənsə, Angular bunu 12 eləyir. Ama 12 eləyəndə bak bunu da, bunu da, bunu da, bunu da, bunların hər birini, səhifəni başdan axıra qədər yüklüyür. Okey mi? Və belə olanda nə baş verir? Təzdən yenə bir komponent, iki komponent, üç, dört, beş, altı, yeddidən komponent yüklənir. Hərəsində bir saniyə vaxt getsə, yeddi vurulsun bir. Nə qədər? Yeddi saniyə vaxt getdi. Okey? Deməli, bir səhifədə hər hansı bir şey dəyişmək. Bak, 12, 2-ni 12, 1-i 11 eləmək və yaxud da 3-ü 30 eləmək üçün, yəni hər hansı bir komponenti dəyişmək üçün hərəsinə bir saniyə gedərsə, başdan axıra bütün komponentlər yenilənir və bütün komponentlər yeniləndikdə nə olur? Sənin səhifəvin, belə deyə də, gecikməsinə səbəb olur. Da düzdür, burada milli saniyələrdən, hətta mikrosaniyələrdən söhbət gedir. Sənin üçün önəmli olmaya bilər. Amma bu mikrosaniyələr öz növbəsində toplanır, saniyələrə çevrilir. Və bu saniyələrdə təsəvvür edə birləşir, dəqiqələrə çevrilir. İndi bizim proqramlar bir səhifədən ibarət olmur ki, onlarla səhifə, onlarla funksionallıq olur. Da düzdür mü? Bəli. Doğrudur. Və bu kimi gecikmələrin qarşısını almaq üçün bu mikrosaniyələr çox önəmlidir. Angular kimi frameworklər nə edir? Başdan axıra yeniləyir. Doğrudur mu? Dedik. Okey? Amma React nə edir? React'da virtual DOM məntiqi var. Virtual DOM məntiqindən istifadə edir. Yəni sənin. Bu yeniləməni anladın mı? Birinci mən bunu sənə izah edeyim. Bu yeniləməni anladın mı? Bəli, bəli. Angular, React nə edir? React sənin səhifəvi saxlayır burada. Yəni deyir ki, okey, sənin bir dənə belə bir səhifən var. Tamam. Əla, deyir, lap əla. Bu elə bir səhifəm var, super. Məsəl üçün, burada 4 dənə qoyacağım. Bunun bir də eynisinin kopyasını götürür özü üçün saxlayır. Buna da biz deyirik, virtual domlar. Eynisinin kopyasını götürür özündə saxlayır. Gəl çəkək. Okey. Bunun biri real dom adlanır. Dom nədir? DOM, Document Object Model. Biz yazırdıq, məsəlçin, get element query selector, get element yox, document.query selector, inner HTML'in dəyiş, inner textin dəyiş, yadıva yalir? Bəli. Onlar DOM adlanırdı da, aydındır mı? Bu adlanır real DOM, yəni istifadəçi bunu görür, real DOM. Aydındır? Bu adlanır virtual DOM, aydındır mı? Real DOM user görür. Yəni, sən proqramlı istifadə edən adamlar real DOM'u görür. Virtual DOM isə kimlər görür? Sənin, belə deyək də, arxa fondakı React'ın görür. Sənin istifadə elədiyin React görür. Aydındır mı? Və React nə edir? Yenə də bunlara işarə eləyək. Buna 1 yazaq, buna 2 yazaq, buna 3 yazaq, buna 4 yazaq və buna 5 yazaq. Tamam mı? Eyni şey burada. Buna 1 yazaq, buna 2 yazaq, buna 4 yazaq, buna 3 yazaq, buna da 5 yazaq. Okey? Eynisinin kopyası var. Tamam mı? Okey? React'da mən deyirəm ki, sən buradakı 4'ü 41 eləyəcəksən. Və yaxud da 50 sözünü aqil eləyəcəksən. Aydındır mı? React birinci bunu başdan axıra yenilənir. React birinci gedir bunu... Burayla müqayisə edir.
Real domu virtual domla müqayisə edir. Baxır. Çəkək. Oxları çəkək. Gəlir bura. Deyir ki, bununla bunu müqayisə edir. Axı, bunlar bir-birinin kopyasıdır. Düzdür mü? Doğrudur. Səsim gəlir mi? Gəl, bəl, gəl. Kopyasıdır axı. Bununla bunu müqayisə edir. Nədir? Aralarında fərq var mı? Xeyr, düzdür. Fərq yoxdur ki aralarında. Deyir, evet. Tamam. Bunu pas keç. Birinci əldəyim. Okey. Gedir bununla bunu müqayisə edir bu dəfə. Aralarında fərq var mı? Hər ikisi 2-dir də, düzdür mü? Doğrudur. Doğru. Bu da 2-dir, bu da 2-dir də, düzdür mü? Nə edir? Pas keç. Deyir ki, buna əldəyim. Qobu qalsın olduğu kimi. Sonra gedir bunu yoxlayır. Aralarında fərq var mı? Bu 4'dür, bu 41'dir. Fərq var. Necə? Xeyr. Hə, hə, elə bu ikisi de 4'dür. İkisi biri 4'dür, biri 41'dir. Düzdür. Deyir, okey, yenilə. Deyir ki, yenilə. Bunda dəyişikliyi var. Dəyişikliyi olanı yeniləyir. Okey mi? Başa düşdün? Sonra ne edir? Gəlir bundan bunu kontrol edir. Fərq var mı? Yoxdur, düzdür. Ne nədir? Əl dəymədi. Bundan bunu kontrol elədi. Fərq var mı? Yoxdur. Ne nədir? Getdi, belə deyə. Bitirdi əməliyyatı. İndi görək neçə saniyə icra oldu. Angular belə eləyirdi. Bir saniyə buna, bir saniyə buna, bir saniyə, bir saniyə, bir saniyə, bir saniyə, bir saniyə, 7 saniyə. Düzdür mü? Doğrudur. Amma React ne nədir? Neçədən dəyişiklik elədi React? Bir dənə yeniləmə apardı. Düzdür mü? Bəli. Deməli, React neçə saniyəyə gördü bu işi? Bir saniyə. Bəli. Doğrudur mu? Çünki hərəsi bir saniyəyə yenilənirsə fərz edək. Angular bunu elədi 7 saniyə. React neçə saniyə? 1 saniyə. Deməli, real domla virtual domu anladın mı? Real domu istifadəçi görür. Virtual domu React özü arxada tutur. Elə bir yadında saxlayır da. Eynisini yadında saxlayır. Gedir. Məsəl üçün, istifadəçi nəyi dəyişib? Tutaq ki, bu 5-i 15 eləyib, düzdür mü? React birbaşa demir, hə, davay, yeniləyək başdan axıra. Angular deyir ki, başdan axıra yenilə, fisio, hər şey dəyişəcək. Səhifəyə elə bir refresh at. Aydındır mı? Başa düşdün? Səhifəyə refresh atanda əlbəttə ki, hər şey sıfırdan yenilənir də, düzdür mü? Doğrudur. Bəli. Amma React nədir? React deyir, bütün elementləri bir-birinlə müqayisə edə. Bununla bu müqayisə elə. Əl dəyib, heç nə olmayıb ki, pas keç. Bununla bu müqayisə elə. Əl dəyib ki, pas keç. Müqayisə elə, pas keç. Müqayisə elə, pas keç. Tamam, sırf bu 5 dəyişibsə, bunu dəyiş. 1 saniyə, fiso. Deməli, bir dənə əməliyyat icra elədim. Aydındır mı? Bax, React-ın avantajlı tərəfi budur. Neyniyir deməli? Dedik ki, React öz növbəsində bu əməliyyatları aparır. Yəni, neyniyir? Gəlir sənin... Belə deyək də, virtual domu kontrol edir. Virtual domla real dom arasında fərq varsa, nə iş görür? Avtomatik həmən o fərqi dəyişir. Fərq yoxdursa, əl dəymir. Olduğu kimi saxlayır. Oldu mu? React-in işləmə məntiqi real domla virtual domu anladın mı? Bəli, bəli. Sual var mı? Sual, xeyr. Tamam. Sual yoxdursa, ekranımı paylaşım. İndi səndə yükləmə gedir. Mən o yükləməyə əldə etməyəcəm. O bitəndən sonra kompüterdən restart atarsan, tamam mı? İndi mən sənə özümdə göstərim React necə yüklənir. Bu arada səndə şey var mı? Yəqin ki yoxdur. Git 5. Git 5 yükləmisən sən? Bəli, var. Yükləmişdim, hə. Ay sağ ol. Bax, Git 5-i ekranda açırsan. Ümumiyyətlə, React proyektləri necə yaradılır, onu sənə göstərəcəm. Da qovluğu fırlan özümüz yaratmırıq. Git 5-i ekranda açırıq. Git 5-i açdıqdan sonra... Bak, açdım. Gəlirəm bura, indi Node.js yüklənəndən sonra səndə də işləyəcək. Bak, ekranda, harada işləyirəmsə, orada açıram. Əgər mən burada hər hansı bir qovluğun içində işləyəcəmsə, gedib Git 5-i qovluğun içində açıram. Mən indi ekranda işləyəcəm. Açdım. Və yeni bir React proyekti yaratmaq istəyirəm. Nə yazıram? Yazıram npx. Boşluq. Create. Create. Okay. Create. Dash. Yəni tre. React. Tre qoyduq. App. Nə dedim? Dedim npx üzərindən
Bir dənə create react app, bir dənə react application yarat. Və o application-ın da adını qoy, tutaq ki, adı nə olsun proyektimizin? Test APK misal üçün. Enter-i vurduğum anda başlayır yükləmələr. Bax hələ və internet sürətimə görə bir dənə react mənə paket yükləyəcək. Evdə bütün işlərim bitəndən sonra bunu yükləyərsən. Bax, başladı yükləmə. Ta yükləmə bitib dayanana qədər sən onu yüklə. Oldun mu? Tamam? Oldu. Okey. Bunu gitbəşlə də eləyə bilərsən. Bax, yarandı burada. Amma hələ get bitməyib. Ha, yükləmə gedir arxada. Anladın mı? Başa düşdün? Bəli. Görürsən, bax, yükləyir. Yükləmə bitənə qədər əl dəymirsən. Aydın mı? Tamam? Bəli. Okey. Bunu buradan da eləyə bilərsən gitbəşlə. Bunu söndürürəm. Yükləmənin bitənə qədər gözlə. Və yaxud da bunu siləcəm bu arada. Bu paketləri yükləyəcək öz növbəsində. Və yaxud da gəlirəm CMD-ni açıram. CMD. Okey, CMD-ni açıram. CMD-ni açdıqdan sonra desktopa gəlirəm. CD desktop. Yəni iş masamada. Aydındır? Və sonra nə edirəm? npx yenə də eyni komandanı burada yazacağım. create react app deyirəm ki npx vasitəsilə bir dənə react application-ı yarat. Eyni komanda. Komanda komandadır. Aydındır? Və bura nə edirəm? İndi də ad verirəm. test apk enter vurduğum anda nə baş verir? Yükləmə başlayır. Yəni, yenə də eyni qayda ilə, amma burada biraz səliqəli göstərir, də rəngli falan göstərir. Yəni, bunu da istifadə edə bilərsən, onu da fərq eləmir. Bax, görürsən, deyir ki, yükləmə başlandı, falan-falan işləri görürəm. Görürsən, bax, burada yükləmə gedir. Aydındır mı? Və bu yükləmə bitəndən sonra artıq növbəti dərsimizdə izah edəcəm sənə. Oldu mu? Bəli. Nəsə sual var mı bura qədər? Bura qədər xeyir. Okey, məntiqi anladın? Bəli. React-ı nə ilə işlədirik? React-ı npx create react app. Və nə edirik? Application-ımızın adını veririk. Və sonra girib içəridən başqa komandalar da verəcək. Amma sən növbəti dərsimizə qədər çalış bu application-ı yaradasan. Oldu mu? Bir dənə react application-ı yaradasan. Yəni bu yükləməni elə. Evdə sənin indi işlərin bitəndən sonra, yəni indi evdə bir iş görəcəksən də, düzdür mü? Yəni yükləmələr qoymuşduq, onları eləyəcəksən. Oldu mu? Da bir də onu gözləməyək. Dərsimizin vaxtından getməsin. İndi 2 dəqiqəyə yekunlaşdıraq. Yəni ikinci 40 dəqiqəni keçməyək. Növbət dərsimizdə 3-40 dəqiqə keçərik. Zaten növbət dərsimiz Olaz. Biraz uzun olacaq. Oldu mu? Bəli. Tamam? Tamam. Bu yükləmə bitəndən sonra, amma yükləmənin tam bitməsinə baxa, diqqətlə izlə. Hətta prosedurları mənə şəkilin çəkib göndərərsən. Oldu mu? Tamam? Ki, oldu. Növbəti dərsimizə qədər amma yükləmələri belə ya, hamısını yüklə. Oldu mu? Oldu. Yəni bu yükləmədən sonra bunu qoyum da. Bəli, bu yükləmədən sonra bunu yükləyəcəksən. npx create react app. Hətta mən sənə indi onun belə deyək də şeyini də göndərirəm. Kodunu da WhatsApp vasitəsilə göndərirəm. Görək. Göndərirəm kodu. Orada bir dənə elə bir application adını özün istədiyin kimi dəyişəcəksin. Orada test app yazmışam. Test app-i elə bir özün dəyişəcəksin. Aydındır mı? Birinci girəcəksən Bəli. CMD-dən. Birinci yazacaqsan CD desktop. Onu yazdıqdan sonra bunu yazacaqsan. Aydındır mı? Və application-ın adını nə edəcəksən? Application-ın adını istədiyin kimi qoyacaqsan. Oldu mu? Sual var nəsə? Var, xeyr. Sual yoxdursa, istəyirsən bugünlüyü yekunlaşdıraq. Bu da React-ın dokumentasiyasıdır. Yəni, bunu da göndərirəm. Bir dənə göz gəzdirərsən buna. Oldu mu? Başdan axıra qədər. React-ın dokumentasiyası deyil, W3 School-dur. Yəni, tövsiyə edirəm buradan oxuma. React-ın dokumentasiyası hələ sənin üçün çox belə deyək də, mürəkkəb olar. W3 School-dan oxu. Oldu mu hələ ki? Okey? Yəni, təkmilləşdirmək üçün. Mən dediklərimdən kifayət edəm. Buyur. Denin. Bu göy ekrandan indiki yüklənmə olan qutularından sonra öz avtomatik
tarayacaqdır, yoxsa nəsə olmalıdır? O avtomatik yazacaq ki, yüklənmə bitdi də. Məsələn, continue falan bir şey yazacaq. Məsələn, davam, o da görəcəksən ki, yüklənmə bitdi. Bir də enter vuracaqsan, elə bir. Enter vuracaqsan, dayanacaq. Aydındır mı? Başa düşdün? Okey. Sual var mı nəsə? Demək olar ki, enter vuranda dayanmalıdır. Hələ yüklənmə gedir. Yəni o yüklənmə biraz uzun çəkə bilər. Normaldır. Çünki